Hazırda İrəvanda davam edən aksiyaların bir səbəbinin də noyabrda imzalanması gözlənilən çərçivə sazişi olduğu deyilir. Bu saziş isə dolayı yolundan Zəngəzur dəhlizinin açılmasına səbəb ola biləcəyi amildir. Bunun fonunda elə dəhliz məsələsi yenidən aktuallaşıb. Cənub qonşumuzdan gələn açıqlama xüsusi diqqət çəkib. İranın Xarici İşlər Naziri vəzifəsini müvəqqəti yerinə yetirən Əli Baqiri bildirib ki, Tehran Zəngəzuru hələ də özünün qırmızı xətti adlandırır. İran Zəngəzur dəhlizi ilə bağlı verdiyi açıqlama əslində yeni açıqlama deyil. İran eyni açıqlamanı 2021-ci ildə də vermişdi. Yəni İranın açıqlamasına görə, bildirməsinə görə sərhədlərin dəyişdirilməsindən, yəni söz gedə bilməz. Bu İranın qırmızı xəttidir. Ancaq Zəngəzur dəhlizinin açılmasına, Ermənistan Azərbaycan arasında kommunikasiya xətlərinin açılmasına İran etiraz etmir. Və əgər yol İrandan da keçsə, Mehridən də keçsə, bu İran üçün normal olacaq. Yəni bu açıqlama əslində Zəngəzur dəhlizinin qapadılması demək deyil. Nəzər almaq lazımdır ki, Bakı ilə Tehran arasındakı buzlar əriməyə başlayıb. Bunun üçün kifayət qədər ciddi əsaslar, iqtisadi gedişatlar var. Bir müddət əvvələ qədər ki, İran-Azərbaycan psixoloji müharibəsi hazırda demək olar ki, gözləmə mövqeyinə keçib. Bəs Zəngəzur dəhlizi İran niyə onunla bağlı fikrində dəyişiklik eləmək istəmir? Ölkə əslində problemi milli maraqlar kontekstində gündəmə gətirməyə çalışsa da, pərdə arxasında fərqli aspektlər durur. Görünən odur ki, Tehran hələ də Zəngəzur dəhlizinin açılmasından sonra bölgəyə təsir imkanlarını itirəcəyi düşüncəsindədir ya da Ermənistan ərazisindən tranzit daşımaları üçün istifadə etdiyi üçün bu yolun qapanma ehtimalından olduqca çəkinir. İran Zəngəzur dəhlizinin Ermənistanın tam nəzarətində olmasını istəyir. Bakı isə dəfələrlə Zəngəzur dəhlizi üçün ya Kalininqrad variantının tətbiq edilməsini, ya da Rusiya sərhədçilərinin müvəqqəti nəzarətində olmasını təklif edir. Amma İranın verdiyi açıqlama hələ də nə İrəvan, nə də Tehranın bu variantlarla razılaşdığını göstərir. Bu dəhliz gec-tez açılacaq. Bunu hər kəs də bilir. Buna strateji cəhətdən çox önəmli bir layihədir. Və bölgə dövlətləri də maraqlıdır. Sadəcə olaraq İran bunu özünə qırmızı xətt adlandırır. Özünə məxsus olmayan bir şeyi özünə qırmızı xətt adlandıra bilməz və bölgədə sərhədlərin dəyişməsinə imkan verməyəcəyini bildirir. Bölgədə heç bir sərhədin dəyişdirilməsindən söhbət gedə bilmir. Azərbaycan heç kəsin ərazisinə iddia eləmir, heç kəs də sərhədləri dəyişdirməyə çalışmır. Yəni sadəcə olaraq dəhliz məsələsidir bu. Əgər İran sərhədlərin dəyişdirilməsinə deyir ki, biz əvvəlcədən öz ətrafımızda sərhədlərin dəyişdirilməsini qəbul etməmişik. Ermənistanlı politoloqların sözlərinə görə, İranın Zəngəzur dəhlizinə dair mövqeyinin fərqlənməsi Türkiyənin dəhliz məsələsində İrana nələri təklif eləyəcəyindən asılıdır. Suriya mənşəli Rusiyalı jurnalist erməni pərəs mövqeyi ilə seçilən Abbas Cümə isə bildirib ki, Tehranın dəhlizlə bağlı fikri yalnız Türkiyənin İranın öz milli maraqlarını ayaqda tutmasına təminat verdiyi zaman dəyişə bilər. Əlbəttə ki, bu Ermənistana həm Cənubi Qafqazda olan, Azərbaycanın rəhbərliyindən olan iqtisadi proyektlərdə iştirak eləmək, həm də ki, bu dəhlizdən dividend götürmək imkanı verəcəkdir. Bu dəhlizin açılmasına qədər Ermənistanla Rusiya arasında narazılıq vardır. Yəni, söhbət dəhlizin kimin nəzarətdə olmasından gedir. Əlbəttə ki, Rusiya tərəfi bu dəhlizin açılmasının tərəfdarıdır və bundan əlaqədar Rusiyanın baş naziri müavini cənab Averçikun 8 bəyanat olmuşdur. Digər tərəfdən regiondakı kommunikasiya xətlərində Rusiyanın da marağı var. Özəlliklə Rusiya-Ukrayna müharibəsindən sonrakı dövrdə Zəngəzur dəhlizinin açılması şimal qonşumuzun iqtisadi nəticələrinə təsir eləyəcək. Kreml başa düşür ki, Zəngəzur dəhlizi Cənubi Qafqazın yenidən dikəlməsi regionun iqtisadi siyasi təsir imkanlarının daha da artmasına səbəb olur. İran-Rusiya yaxınlaşmasını da nəzərə alsaq, Moskvanın Zəngəzur dəhlizi ilə bağlı Tehrana təsir imkanları olduğunu düşünə bilərik. Çünki İran Kremli özünə siyasi rəqib hesab eləsə də oluşu baxımından Moskva ilə daha yaxındır və ona inanır. Həmçinin onu da göz ardı eləmək olmaz ki, dəhliz İranın özü üçün də yeni iqtisadi manevr imkanlarını verir. Bütün bunların fonunda İranın Zəngəzur dəhlizinin əleyhinə çıxış etməsi və eyni zamanda Tehran mediasının hərbi siyasi dairələrində Zəngəzur dəhlizi ilə bağlı mənfi mahiyyətli fikirlərinin səslənməsi İran və Azərbaycan arasındakı siyasətə necə təsir göstərəcəyinə zaman qərar verəcək.